İranın yeni seçilmiş prezidenti Məsud Pezeşkiyan xarici siyasət kursu ilə bağlı bir sıra məsələlərə aydınlıq gətirib. O, hakimiyyəti dövründə İranın Livandakı Hizbullah qruplaşmasını dəstəkləyəcəyini bildirərək, İsrailin ünvanına tənqidlər səsləndirib. Pezeşkiyanın bu mövqeyi sürpriz olmayıb. Hələ namizəd olduğu dövrdə onun Sepahla münasibətləri gərgin idi və bu təşkilatın komandirləri ali lider Ayətullah Əli Xamneyni inandırmağa çalışırdılar ki, Pezeşkiyan mövcud xarici siyasət kursundan kənara çıxmağa çalışacaq. Lakin ali lider onlara əhəmiyyət vermədi və Məsud Pezeşkiyanın seçkidə iştirakına yaşıl işıq yandırdı. Sepahın əsas güc yığdığı yer yaxın şərqdi. Yeni prezidentin son açıqlaması daha çox Sepaha verilmiş mesaj kimi dəyərləndirilə bilər. Hizbullahın idarəçiliyi sözsüz ki, İranlı hərbçilərin əlindədir. Bu təşkilatın hazırda malik olduğu dəstədən məhrum edilməsi Sepahın yaxın şərqdəki mövqeyinə vurulan ən ağır zərbə olar. Məsud Pezeşkiyanın seçilməsindən sonra ən çox gözlənilən İranın qərblə münasibətləri necə tənzimləyəcəyidir. Radikal şəkildə nələrinsə dəyişəcəyinə ehtimal az olsa da, bu münasibətlərin mərhum prezident İbrahim Rəisinin dövründəki kimi olmayacağı da şübhəsizdir. Çünki yeni prezident islahatçı cinahın nümayəndəsidir və o səlahiyyətlərinin icrasına başladıqdan sonra keçmiş xarici işlər naziri Məhəmməd Cavad Zərifin İranın xarici siyasətində əsas söz sahiblərindən biri olacağı gözlənilir. Həsən Ruhani hökumətinin dövründə ölkənin baş diplomatı olmuş Cavad Zərifin Amerika Birləşmiş Ştatları ilə yaxın münasibətləri mövcud olub. O, təhsilinin əsas hissəsini Amerikada alıb və indi də bu ölkənin diplomatik dairələri ilə isti münasibətləri var. Bu səbəbdən də yeni seçilmiş prezidentin komandasının qərblə nüvə məsələsində yenidən müzakirəyə başlayacağı ehtimalı çoxdur. Pezeşkiyanın dövründə İranın Cənubi Qafqazda necə bir siyasət yürüdəcəyi də hazırda ölkəmizdə ən çox maraq doğuran məsələlərdəndir. Pezeşkiyan deputat olduğu dövrdə Azərbaycanın haqq işini ardıcıl şəkildə müdafiə edib. 44 günlük müharibə dövründə dəfələrlə verdiyi açıqlamada bu məsələdə rəsmi Bakının haqlı olduğunu bildirərək Qarabağı İslam torpağı adlandırıb. Pezeşkiyan Türkiyə və Azərbaycanla əlaqələrə xüsusi önəm verəcəyini bildirib. Nəzərə alaq ki, Azərbaycan əsilli siyasətçini seçkidə əsas dəstəkləyən kütlə də məhz İranda yaşayan azərbaycanlılar olub. Onun türk dünyası ilə münasibətləri xarici siyasətində prioritet olmalıdır. İbrahim Rəisinin dövründə əsası qoyulmuş layihələrin davam etməsi, həmçinin yeni əməkdaşlıq mühitinin qurulması da İranın yeni hökumətindən əsas gözləntilərdəndir. Azərbaycan prezidenti İlham Əliyevlə telefon danışığı zamanı da bu məsələ geniş şəkildə müzakirə edilib və əməkdaşlığın gücləndirilməsi barədə fikir mübadiləsi aparılıb. Azərbaycanın İranın yeni prezidentinin ilk səfər edəcəyi ölkələrin başında gələcəyi də istisna olunmur. Ancaq hər nə olur olsun, Məsud Pezeşkiyanın Ermənistanla münasibətləri tam soyudacağı da inandırıcı deyil. Çünki hazırda İranda hakimiyyətdə olan dini siyasi elitanın İravanla yaxın münasibətləri var və bu amil heç bir prezidentə münasibətləri tam soyutmağa imkan verməz.